Türkiye'nin Gaziantep eyaleti Suriye arazisinden raket ateşine tutulub. Məlumata görə YPG və PKK terror təşkilatının üzvləri tərəfindən atılan 4 raket rayon mərkəzindəki orta məktəb, 2 ev və Qarqamış sərhəd keçid məntəqəsi yaxınlığında bir yük maşınına düşüb. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu jurnalistlərə açıqlamasında ölənlərin sayının 3-ə çatdığını bildirib. 5 nəfər isə hadisə nəticəsində yaralanıb. Oraya mı düştü?